Onlarla bağlı da lazımi tədbirlər icra edilir. 11 şəxsin isə hələ ki şəxsiyyəti müəyyənləşdirilir və bununla bağlı ekspertiza aparılır. Buna dair Səhiyyə Nazirliyindən məlumat təqdim olundu. Daha sonra isə Müdafiə Nazirliyi siyahını açıqladı. Yəni şəhid olan hərbçilərimizin adları, soyadları, rütbələri açıqlandı və 180 şəxsin hələ ki adı, soyadı və doğum tarixi, rütbəsi açıqlanıb. Müdafiə Nazirliyi həmin məlumatları təqdim edib. Ümumilikdə isə 193 şəxs məhz bu antiterror tədbirləri nəticəsində həyatını itirib. Bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirik.